Bu titullar var ha. Hacıdır, xalq artistidir, xalq yazıçısıdır, deməli, Azərbaycan hacısıdır. Düzdür, bu titulları lazımdır götürmək də. Yəni bu titul, e, bilirsə, bu titul insanı pozur. Yəni özünü hamıdan yuxarı bilir, hamıdan ağıllı bilir. Bu asıl insandan asılacaq deyil də bu. Bunu deyəndə bu özünü apara bilmir. Özünü apara bilmir də cəmiyyətdə. Bax görün bu artistlərə baxın. Aygün Kazımovadır, bax bu deməli cavanları götürürəm də. Royadır. Bunlar gedib o Afrikada o hörümçək yeyənlərlə klip çəkirlər, onunla meymunçuluq edirlər. Pis hərəkət də edirlər lazım olanda. Bax bu Aygünə xalq artisti nə mənası var? Fransada, İtaliyada, Amerikada deyirlər ki, İtalyanski estradный pevец, fransuski zvizda, amerikanski zvizda da məsəl üçün. Ha, bunlar Azərbaycan müğənnisidir, Azərbaycan artistidir. Xalqın adı nə mənası var bunda? Ha, hörümçək yeyənlə get, qucaqlaş, nə bilim, gedib mincülə, nə bilim, kliplər çəkirsən. Gözəlsən, hər şeyin gözəldir. Mən demirəm, ha, gözəlliyə şey yoxdur. Səsi də yaxşıdır. Yəni mən demirəm, aşağılamaq istəmirəm. Artist elə olmalıdır. Bədənini də göstərə bilər artisti də. Klon nədir? Klon da. Bu meymunçuluq eləməlidir da. Bunun sənədi budur. Və o meymunçuluq da hamıya xoş gəlir. İndi kişilər arvad paltarında çıxıb oynayırlar. İndi bunlara xalq artisti nə mənası var bilməyə? Arvad paltarında çıxır. Yəni bu royadır. Səsi var qəşəngdir. Bədəniniz yaxşıdır. Gözəldir. Ha, kişilərin xoşuna gəlir bədəniniz. Bütün açırsınız gözəl. Mən demirəm, necə Avropanın, Amerikanın ulduzları açıb qoyurlar hər şeylərini. Gözəl, mən gözəllikdən sevən adamam, gözəlliyi sevən adamam. Kadının da gözəlliyi həmişə ictimai olub da, deyir, şeydə olub da, o deyir, o açıqlıqda olub da, necə başını salıb. Nəysə, bu adı götürməlidirlər. Düzdür, biraz indi mən lağ eləmirəm, gülməli də olsa. Yəni, klonlara nə mənası var? Meymunçuluq eləyənə nə mənası var? Artist meymun olmalıdır da ki, fikri dağıdır, fikrinizi dağıdır. Yaxşı oxuyurlar, eləyirlər kişisi. Amma bu kişilərdə də bu Faiq Ağayev, nə mənası var xalq artisti? O birisi ağada daşıdır, nə bilim. Yəni bu xalq, bir dənə xalq artisti Müslümdür, Rəşiddir. Bu indi Zeynəbi də sayaq, yaxşı. Bunlar hiç o özlərini çox gözəl aparıblar, heç olmasa cəmiyyətdə özlərini yaxşı göstərirlər. Gözəl səslərlə. Qayadır. Yəni bunlara söz deyən demək olmaz. Müslüm Maqomayev, Rəşiddir, Zeynəbdir, xanları var. Şövkət Ələkbərov, Sara Qadın. Yəni bunlara özlərini indi bir apara biliblər də. Yəni çox şeylər, meymunçuluq eləməyiblər, yaxşı özlərini aparıblar. Ona görə deyirəm ki, yəni onlar xalqın adı qalır. Amma bu biriləri xalqı götürməlidirlər. Xalq adı götürməlidir. Xalq yazışı götürməlidir. Yazıcı, qardaş, neyinibdir? Yazıcılar bugün görün. Yazıcılar birliyində xalq yazışı aparan, xalq yazışı apara bilsəydi, yaza bilsəydi yaxşı. Vallahi kimi adamlar, belə adamlar, belə adamlar. Baxın görün, belə adamlar aşağılamazdı Azərbaycan. Əgər yaxşı yazsaydınız, yazıçılar birliyi, ha? Belə, yazıçılar birliyi, baxın. Bu Gürcü kimdir bu yetimçə? Bu yetimçə kimdir? Yazıçılar Birliyinin günahı var da və yazıçı özünü böyle xalq 80 illik jubiley keçirdi, teatr yazır. Ay kişi, jubiley vaxtıdır, teatr vaxtıdır, yazırsan. Mən yenə deyirəm, yazsaydınız, belə adamlar çıxmazdı, aşağılamazdılar, belə yetimçələr.
belə yetimçələr bu geyimi geyinərdilər, geyib oxuyardılar. Ərəbi geyimində çıxmazdılar fransızın qabağına. Bu yetimçə aşağılamazdı. Yəni bunu yazıçılar yazsaydı, mən yenə deyirəm, onda xalq yazıçı adı qalardı. Amma bu yazıçı, alimdir, xalqın adı yox. Bir dənə əskərdə saxlamalıdır xalqın oğulları. Əskərlərdə olmalıdır xalq oğulları, xalq qəhrəmanları. Əslində onlar indi saxlayır, qoruyur Azərbaycan və layiqlər onlar o xalqın o deyir titulu onlarda olsun. Amma bu yazıçılar şairdir, akademikdir, artistdir. Qardaş, axı bu düzgün deyil. Yəni bu deyil, yenə də deyirəm sizə. Əslində bu Aygündür, Royadır, o Ağadadaşıdır, Mübariz Tağıyevidir, nə bilim sonra yenə kimlərsə var. Hər bir uşağı xalq artisti. Xalqın adı var, qardaş, xalqın adının nə mənası var? Zvizda, ulduzdur. Azərbaycanın estrada müğənnisi və salam da. Qardaş, bunun xalqı nədir? Xalq ölçüdür. Bu da özünü apara bilməyəcək də, xalq işinə dəli olur. Deyir ki, ona ağıl qoyur, buna ağıl qoyur, onu aşağılayır, bunu söyür. Mən bilirsiniz, xalq artistiyəm, xalq yazıçıyam, onu danışam. Qardaş, ona görə o adlar götürülməlidir. Bax, bu qədər, yəni istədim çatdıram.